Aziz dostlar, salam değerli izleyiciler. Yeni videoda hər birini salamlayıram. Və bugün təqdim edəcəyim bu proqram elə bir möhtəşəm proqramdır ki, həqiqətən də mən özüm şəxsən bu proqramı 10 dəqiqə olar tapmışam. Videonun baxın görün necə çəkirəm mən indi hal-hazırda. Deməli bunu sizlərlə həqiqətən paylaşmağı özümə şərəf bilirəm. Çünki bu proqram elə bir proqramdır ki, bir çox xarici dil öyrənmək istəyən, ingilis dilini daha çox öyrənmək istəyən tələbələrə köməklə rolunu oynayacaq. Yəni bu proqram vasitəsilə siz nə edəcəksiniz? Deməli bu proqram vasitəsilə siz çox rahat şəkildə indi proqrama daxil oluram, göstərəcəm proqramı. Baxın, proqramda bölmələr var. Pulsuzdur. Məsələn, burada mən uşağı all vururam. Lap deyək ki, bütün hamısını vururam. Bütün növdə çıxsın. O qədər möhtəşəm proqramdır. Həqiqətən, yəni sırf olaraq özə hazırlaşmaq istəyən tələbələrə çox kömək ola biləcək proqramdır. Məsələn, burada elementary səviyyəsində olanı vururam. Daxil oluram, aşağı gəlirəm. Bir chapter-dən ibarətdir. Çox gözəl. Fikir verin, aşağıda dinləməsi verilir bunu. Və bunun üzərinə vururam. Məsələn, burada Z. Bu deməkdir, o deməkdir. Suddenly. Anidən. Yəni, bütün sözlərin bir növ həm tələffüzünü, həm də bizə tərcüməsini verir. Yəni, bu proqram həqiqətən də bütün dil öyrənmək istəyən tələbələrə kömək ola biləcək proqramlardan biridir. İngilisində tipsləri də verir, müəyyən tiplər verir bizə, müəyyən strategiyalar təqdim edir. Məsələn, buradakı elə bir xarici dildə olan videoları bura qoyur. Yəni, bu proqramın adını da ekranda görürsünüz hal-hazırda. Proqram vasitəsilə çox rahat şəkildə, necə deyim, özünüzə bir yol seçə bilərsiniz. Baxın, burada proqramla bağlı dinləmədir. Baxın, mən vururam ikinci bölməni. Yəni, proqram sizə bir müəllimli rolunu oynayır. Yəni, elə bilin ki, bu müəlliminizdir, siz də tələbəsiniz. Proqramı Play Store-dan yükləmək olur. Buyurun.